Müğənnilərdən fərqli olaraq reperlər son vaxtlar yaman gündəmdədirlər. Bu həftədə maraqlı xəbərləri ilə reper Elmir Şuh məkanında danışdı. Bu həftə tədbirlərdən birində rast gəldiyimiz repçi Elmirdən yaradıcılığından, işlərindən şov məkana açıqlamalar. Gicgicə adlı klipim çıxmışdı. Gicgicə adlı klipim çıxmışdı. Və tamaşaçılar tərəfindən uğurla, yəni qarşılanır. Qoydusunlar ki, bu qız qoşulub gecə, qalan bütün şeylərim, mən çəkərəm xərci, tələsən yerimiz yoxdur bu gecə. Evdə gözləyən də həmçinin. Deyəsən bu işinin ardını da reallaşdırmışam. Köhnə bir mahnım var idi, ürəyi buz kimi saxla. Onu təzədən oxumuşam. Əhməd Mustafayevlə maraqlı layihə alındı. Yo, mən gedirəm, mənim yolum yaman uzaqdır, brat. Mənə görəsən, heç də olma yenə narahat. Tez-tez sənə oradan yazacam məktub. Aha. Bu dostumdan eşitdiyim son sözlər olub. Ora hamı gedir, amma qayıdan kim? Kim? Çətin tapılsın bu dərdi yox edən bir həkim. Bir də ki, nə bilim, bəlkən illər keçdikcə öyrəşərik. Yaxınlarımızı itirdikcə, hər kəsin dərdi özünə görə böyükdür. Kiməsə övlad dayaq, kiməsə yükdür. Belə görürük ki, bu il yaradıcılığında böyük planlarım var. Hal-hazırda deyə bilərəm, məqsədim bu qışda albomu bitirmək, albomu buraxmaq. Albomdan sonra düşünürəm dərhal solo konsertləri, yəni alboma aid o münasibətlə bir solo konsert. İnşallah Elmir, yaşayarıq, görərik. Elmir, bəlkə də tamaşaçılarından bir çoxları sənin sənətdən başqa digər bir işlə də məşğul olduğunu bilmirlər. Mən artıq 10 ilə yaxındır ki, professional reklamçıyam. Hal-hazırda beynəlxalq bir reklam agentliyinin kreativ direktoruyam. Bəs repçi hara, reklamçı hara? Mən sizə deyim ki, Avropada, Qərbdə bu dəbdir. Dəbdir, müğənnilərin çoxsu hansısa brendin kreativ direktoru olurlar və yaxud nəsə bu işlə məşğul olurlar. Bu işinlə hər halda dostlarına təmənnasız kömək də edə bilirsəm. Həmkarlar üçün, ən yaxın dostlarım üçün əlbəttə ki, o yəni dostlar arasında bu söhbəti ola bilməz. Deyəsən, repdə olduğu qədər reklam işi də sənə yaxındır ki, 10 ildir ki, bu işlə davam edirsəm. Orada yaradıcılıq çoxdur. Və o mənə yaxındır. Bütün mahnıların sözlərini özüm yazıram deyə. Bir dəfə cəhd etdim, nəsə yazım reklam üslubunda. Və gördüm ki, alınır və belə də getdi. Biz inanırıq ki, sənətində olduğu qədər bu işində də hər zaman yüksəklərdə olacaqsan.